Salam, hər vaxtınız xeyir olsun. Günas TV-yə baxırsınız. Studiyada Aynur Zahid, əvvəlcə sentyabrın 22-si Hicri Şəmsi təqvimi ilə şəhri və rayının 31-ini olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Rəsmi Bakı Qarabağda silahı yerə qoyan ermənilər üçün amnistiya nəzərdə tutur. Azərbaycan Qarabağda yaşayan erməni əhaliyə ərzaq göndərir. İrəvanda etirazlar davam edir. İbrahim Reisi ermənilərin taleyindən nigaran olduğunu bildirdi. Rusiyanın İrəvandakı səfirliyinin darvazalarına boya töküldü. İndi isə daha ətraflı. Azərbaycan Qarabağda silahı yerə qoyan ermənilər üçün amnistiya elan edə bilər. Bu fikirləri Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Reuters müsahibəsində bildirib. Hikmət Hacıyev qeyd edib ki, rəsmi Bakı Qarabağda silahını yerə qoyan ermənilər üçün amnistiya nəzərdə tutur. Keçmiş hərbçilərə və döyüşçülərə gəldikdə isə, əgər onlar bu cür təsnif edilə bilərsə, hətta onlar üçün belə amnistiya nəzərdə tutulur. Hazırda biz bəzi fərdi silahlı qrupların və zabitlərin bizim şərtlərimizlə razılaşmayacaqları və müqavimətə davam edəcəklərinə dair ictimai bəyanatları görürük. Biz həmçinin bəzi kiçik qrupların meşələrə getdiklərini görürük, lakin biz bunun böyük problemi olacağını düşünmürük. Əlbəttə, bu müəyyən problemlərə və çətinliklərə səbəb olacaq, lakin o qədər də geniş miqyasda yox, deyə Hikmət Hacıyev əlavə edib. Azərbaycan Qarabağda yaşayan erməni əhaliyə ərzaq göndərir. Belə ki, Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyi tərəfindən Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərinin ehtiyaclarının təmin olunması üçün humanitar məqsədlə ərzaq yükünün göndərilməsi qərara alınıb. Sentyabrın 22-sində içərisində müxtəlif ərzaq məhsulları və gigiyenik vasitələr olan 20 tonluq 2 yük və 2 çörək dolu avtomobil Ağdam rayonundan yola salınıb. Yüklər artıq fəaliyyətdə olan Ağdam-Xankəndi yolu ilə ünvana çatdırılacaq və əhaliyə paylanılacaq. Bundan sonra da bu kimi humanitar məqsədli ərzaq yüklərinin çatdırılması təmin olunacaq deyə məlumatda bildirilir. Pakistan Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü açıq şəkildə dəstəkləyir. Biz azərbaycanlı qardaş və bacılarımızın öz torpaqlarına geri qayıtmalarını istəyirik. Azərbaycan xalqına və Azərbaycana qarşı hər hansı bir terror və zorakılığın qarşısının alınmasını tələb edirik. Bu fikirləri Pakistanın BMT-dəki daimi nümayəndəsi Munir Əkrəm bildirib. Bugün BMT Təhlükəsizlik Şurası iclas keçirib və yenidən Qarabağ problemi müzakirə olunub. Bizim Ermənistan və Azərbaycan arasında davam edən Qarabağ münaqişəsində mövqeyimiz hər zaman şəffaf olub. Pakistan Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü açıq şəkildə dəstəkləyir və bu məsələnin sülh yolu ilə həllini tapmasını diləyirik. Haqlı savaşında azərbaycanlı qardaşlarımızın yanındayıq deyə Munir Əkrəm vurğulayıb. Səfir iki qardaş ölkə olan Pakistan və Azərbaycan arasında münasibətlərin tarixi köklərə söykəndiyini deyib. Bizim dostluq və qardaşlıq əlaqələrimizin tarixi çox qədimdir. Bu əlaqələr hər ötən gün daha da möhkəmlənir deyə Əkrəm vurğulayıb. Ermənistanda gərgin vəziyyət davam edir. İrəvan küçələrinə axışan qəzəbli kütlə yolları bağlayır, hakimiyyət əleyhinə sərt şüarlar səsləndirirlər. Sputnik Armeniyanın yazdığına görə Ermənistan polisi ana Ermənistan partiyasının sədri Andranik Tevanyanı saxlayıb. O, bir qrup fəalla Saryan küçəsində nəqliyyatın hərəkətini bağlayıb. Bir neçə dəqiqədən sonra əraziyə polis gəlib, Tevanyanı və bir neçə tərəfdarını polis bölməsinə aparıb. Şəhərin Andranik Margaryan adına məktəbinin də bir qrup şagirdi dərsi tərk edərək eyləmə qoşulub. Vətəndaş itayətsizliyi eyləmləri səhər tezdən başlayıb. Fəallar bir neçə küçəni bağlayıblar. Bundan əvvəl İrəvanın Respublika meydanında çoxsaylı polis əməkdaşları yerləşdirilib və onlar hökumət binasının qarşısında canlı divar yaradıblar. İki naməlum şəxs Rusiyanın İrəvandakı səfirliyinin qapısına qırmızı boya ilə dolu paket atıb. TASS xəbər verir ki, müvafiq video çarx Ermənistan sakinlərinin sosial şəbəkələrindəki səhifələrində yayılıb. Videoda iki nəfərin diplomatik missiyaya yaxınlaşdığı, arxalarında qırmızı boya ilə dolu kiçik torbalar tutduğu görünür. Səfirliyin darvazasına bir neçə addım qalanda onu hasara tərəf atırlar. Hadisəyə hüquq mühafizə orqanının əməkdaşı müdaxilə edib, bundan sonra onlar səfirlikdən uzaqlaşmağa başlayıblar. Səfirlikdən bu insidentlə bağlı hələ şərh verilməyib, deyə agentlik qeyd edib.
Ermənistan Milli Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan oktyabrın 1-i və 2-sində İranda səfərdə olacaq. O, Tehranda iki tərəfli münasibətlər üzrə yüksək səviyyəli danışıqlar aparacaq. Qeyd edək ki, son 9 ayda bu Armen Qriqoryanın Tehrana ikinci səfəridir. Sonuncu dəfə o, bu il aprelin 10-unda İranda səfərdə olub. İran Prezidenti İbrahim Rəisi Azərbaycan ordusunun Qarabağ bölgəsində qanunsuz silahlı qruplaşmalara qarşı keçirdiyi antiterror tədbirləri barədə fikirlərini bölüşüb. O, bu barədə sentyabrın 22-sində İran Silahlı Qüvvələrinin paradındakı çıxışı zamanı danışıb. Qarabağ Azərbaycan torpağıdır, ancaq orada yaşayan ermənilərin hüquq və təhlükəsizliyinin təmin olunmasının vacibliyinə təkid edirik deyə rəisi ermənilərin taliyinə nigaran olduğunu deyib. Prezident İran rəsmilərinin sərhədlərdə dəyişiklik edilməsinə qarşı olduqları barədə fikirlərini yenidən təkrar edib. Bölgədəki ermənilərin hüquqlarına hörmətlə yanaşılmalı, sərhədlərin vəziyyəti dəyişdirilməməlidir deyə rəisi qeyd edib. Ötən il etiraz eyləmlərində öldürülən qəzvinli gənc Cavad Heydərinin qardaşı Ruhullah Heydəri həbs edilib, bu barədə onun bacısı Fatimə Heydəri məlumat yayıb. Təhlükəsizlik məmurlarının həbs etdiyi Ruhullahın hara aparıldığı barədə məlumat verilmir. Qeyd edək ki, sentyabrın 22-si Cavad Heydərinin öldürülməsinin il dönümüdür. Heydəri bundan əvvəl ailəsinin evinin təhlükəsizlik məmurları tərəfindən mühasirə edildiyi və evlərinə gözyaşardıcı qaz atıldığını bildirib. İran məhkəməsi Şirazda Şahçıraq ziyarətgahında törədilmiş terror aktında əsas müttəhim hesab olunan Tacikistan vətəndaşı Rəhmətullah Nuruzov barəsində ölüm hökmü çıxarıb. Bu barədə İranın Təslim Xəbər Agentliyi məlumat yayıb. Bildirilib ki, 25 yaşlı Rəhmətullah Nuruzov üsyan və ölkənin təhlükəsizliyinə təhdiddə ittiham olunub. Terror aktında bilavasitə əli olmayan daha iki müttəhim 5 il müddətinə azadlıqdan məhrum edilib. Cəzalarını çəkdikdən sonra onlar İrandan deportasiya ediləcəklər. Qeyd edək ki, avqustun 13-də Şahçıraq ziyarətgahına silahlı hücum edilib. Nəticədə 2 nəfər ölüb, 7 nəfər yaralanıb. Müdafiə Nazirliyinin nəzdində enerji resurslarının inkişafı təşkilatının ambarında yanğın olub, yanğın həmin təşkilatın batareya istehsalına aid plastik ambarında törənib. İranın Müdafiə Nazirliyinin nəzdində enerji resurslarının inkişafı təşkilatının ambarında yanğın olub. Anbar növbünyat dairəsi hüdudlarında yerləşir. Hadisə ötən gecə baş verib və yanğın söndürmə dəstəsi tərəfindən söndürülüb. Bu olayda can tələfatı olmayıb və səbəbləri mütəxəssislər tərəfindən araşdırılır. Dünya gündəmi ilə davam edirik. Gürcüstan Xarici İşlər Naziri İlya Dərçivaşvili Türkiyə ilə həmkarı Hakan Fidanla görüşüb, məlumatı Gürcüstanın Xarici İşlər Nazirliyi yayıb. Bildirilib ki, BMT Baş Assambleyasının 78-ci sessiyası çərçivəsində baş tutmuş görüşdə iki ölkə arasındakı strateji tərəfdaşlıq məsələləri nəzərdən keçirilib. Qeyd olunub ki, tərəflər regiondakı vəziyyətə xüsusi diqqət yetiriblər. Nazirlər bir daha regionun davamlı və sabit inkişafı üçün sülhün təmin edilməsinin vacibliyini vurğulayıblar. Bu prosesdə həm Gürcüstanın, həm də Türkiyənin xüsusi rolunu qeyd ediblər deyə məlumatda bildirilir. Günaz TV-yə baxırsınız. Bakıda 23-cü Türksoy Rəssamlar Buluşması adlı sərgi keçirilib. Tədbirə müxtəlif ölkələrdən qatılan rəssamlar Şuşa haqqında fərqli mövzularda rəsm əsərləri çəkiblər. İzləyək. Bakıda 23-cüsü təşkil olunan Türksoy Rəssamlar Buluşması adlı tədbir keçirilib. Tədbirə Türkmənistan, Qazaxıstan, Özbəkistan, Qırğızıstan, Türkiyə və Azərbaycandan qatılan rəssamlar qatılıblar və onlar Şuşa haqqında müxtəlif mövzularda rəsim əsərləri çəkiblər. Bu rəsim əsərləri daha sonra kataloq və kitab şəklində nəşr olunacaq və dünyaya bu şəkildə Azərbaycanın və Şuşanın təbliği olacaq. Tədbir bugün Azərbaycan Dövlət Filarmoniyasında təşkil olunub. Bugün biz buradan görüntülər aldıq, görüntüləri sizlərə az sonra təqdim edəcəyik. Bilirsiniz ki, bu il Türksoy tərəfindən Şuşa Türk dünyası mədəniyyət paytaxtı elan olunmuşdur və bu il çərçivəsində biz tədbirlər həyata keçiririk həm Şuşada, həm Bakıda, həm Azərbaycanın müxtəlif bölgələrində, o cümlədən Türk dünyasında və bu o növbəti tədbirlərdən biridir ki, biz Azərbaycanın Qazaxıstanın, Özbəkistanın, Türkmənistanın, Qırğızıstanın hərəsindən iki rəssam iştirak elədi bu bizim laboratoriyada və 10 gün ərzində
Şuşa temalı mövzular işlediler. Bu eserler gelen ay Bakı'da keçirilecek Türk Soyu Nazirler Şurası'nın iclası çerçevesinde ve Türk Soyu 30 illiği çerçevesinde olan Türk Dünyası Ressamlarının sergisinde sergilenecektir. Daha sonra bu Şuşa temalı eserler bizim tarafımızdan, yani Türk Soyu tarafından katalog gibi neşr olunacak ve dünyanın müxtəlif yerlerine, teşkilatlarına, ülkelerine gönderilecek ki ve biz bu Türk Dünyası Ressamlarının demeli fırçasıyla Şuşa'nı dünyaya tanıtmağı karşımıza məqsəd koymuşuq. İki tane ressam olarak geldik. Türk Soyu'nun daveti üzerine geldik. Azerbaycan, kardeş Azerbaycan'a ayak basmış olduk. Çok mutlu olduk. Bu çalışma süresince, 10 günlük bir çalışma süresince 4 tane eser oluşturabildim. Bunları da buraya bağışlıyorum herkes gibi. Gönlüm Şuşa'ya gidip yerde, oradaki atmosfer içerisinde resim yapmak isterdim ama şartlar, fiziki şartlar el vermeyince burada sunulan imkanlar doğrultusunda resimlerimizi oluşturduk. Çok mutluyuz sizleri gördüğümüz için, çok mutluyuz. Türkiye'den size selam getirdim. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Rəsmi Bakı Qarabağda silahı yerə qoyan ermənilər üçün amnistiya nəzərdə tutur. Azərbaycan Qarabağda yaşayan erməni əhaliyə ərzaq göndərir. İrəvanda etirazlar davam edir. İbrahim Rəisi ermənilərin taleyindən nigaran olduğunu bildirdi. Rusiyanın İrəvandakı səfirliyinin darvazalarına boya töküldü. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracağım əsas xəbərlər bunlar idi. Növbəti buraxılışda görüşmək ümidilə, salamat qalın.